Və məhkəmənin üçüncü məhkəmə prosesi idi bu gün. Böyük ehtimalla şahidlərin dindirilməsi idi. Yəni mənim cinayət işimdən bağlı 3 şahid var. Bunlardan biri keçmiş Gəncənin keçmiş rəisi var, mərhum general Rasim Musayev, onun köməkçisidir. Gülnar Muradova. Digərisi 2 nəfərdir Mərdəkan qəsəbəsindən, Xəzər rayonu. Ana və balasıdır. Xatırladım ki, Mərdəkan qəsəbəsindən eyni müxtəlif şahidlər var eyni regiondan. Mustafa Hacıbəyli həmkarımın işində də belə deyə də eyni bu şahidlər deyil, başqa bir şahidlərdir amma eyni rayondandır. Onlar gəlməli idi amma gəlmədilər. Məhkəmə təxirə saldı 29-na kimi. Yəqin ki, növbəti dəfə gəlməsələr, yəqin polislə gətirərlər. Ümumi olaraq, yəni bu belə deyək də şahidlər nə kimi dəvət olunur? Onlar hansı zərər çəkiblər? Şahidlərin iki şahidin ana və bala Mərdəkan qəsəbəsində olan şahidlər deyir ki, bildiriblər ki, sindaqa iyul ayının 16-sı gəlib məktub yazıblar. Bakı şəhər prokurorunun adına ki, Anar Məmmədovun Kırmala saytında yazdığı yazılardan oxumuşuq, sarsıntı keçmişik, düşünmüşük ki, burada dövlət əlinə çağırış var. Və 16-sı ərizə veriblər, 19-u da yoxsa 20-si çağırılıb dindiriliblər. Ondan sonra işim göndəriblər, mənim yazılarım göndərilib ekspertizəyə ki, burada doğrudan dövlət əlinə çağırış var, yoxsa yoxdur. Və ekspertizə də belə qərara gəlib ki, rəy verib ki, doğrudan da çağırış var imiş. Məsələn, çağırış yoxdur. Orada ümumiyyətlə dövlət əlinə çağırış yoxdur. Ümumiyyətlə orada Azərbaycan adı, harasa çağırmaq, dəvət etmək yoxdur. Sadəcə kriminal hadisədir, həmin vaxt gündəmdə olan bir məsələ olub. Yəni Elmar Vəliyevin güllələndiyinin ilk 3 gün əvvəlində və sonrasında baş verən xəbərlərdir. Yəni burada xüsusi olaraq Elmar Vəliyevə qarşı kampaniya da yoxdur, heç orada belə götürsək. Sırf yəni o güllələnib iyul ayının 23-də, 23-də, iyul ayının 3-də, 3-də, 4-də, 5-də yayılmış xəbərlərdir. Və bu qadınlar, bu şahidlər düşünürlər ki, sarsılıblar və dövlət əlinə çağırış var. Ümumi olaraq, belə deyək də, bu sizə açılmış cinayət işini, yəni siz necə qiymətləndirirsiniz? Bu, ümumiyyətlə, Azərbaycan jurnalistikasını susturmaq kimi belə deyə hesablanıb bu, susturmağa hesablanıb mı? Ümumiyyətlə, mənim bu cinayət işimə qədər yəni çox təzyiqlərlə üzləşmişəm. Bu, ilk olaraq saytın bloklanması ilə başladı. Kriminal.az saytı bloklandı. Heç bir məhkəmə qərarı olmadan, xəbərdarlıq edilmədən. Sadəcə bir əsgər xəbəri yazılmışdı, əsgər ölümü idi. Sayt bloklandı, onun ardınca saytın sosial şəbəkələri oğurlandı, YouTube kanalı bloklandı. Dalınca mülki qayda məhkəməyə verildim. 40 min manat bir rayondan müəllimə məhkəmə verdi. Halbuki xəbər mənim xəbərim olmamışdı. İstinad etmişdim bir regional sayda. 40 min manat təzminat kəsilib. Hazırda o icraatdadır. Pulu ödətməyə çalışırlar. Onun ardınca müğənnini mənə məhkəmə verdi 100 min manat təzminatla. Burada da heç bir qərəz yox idi. Sadəcə bir vətəndaşın şikayəti işıqlandırılmışdı və qarşı tərəfdə müsahibəsi fikri qeyd olunmuşdu. Onun ardınca cinayət işi başlandı. Bu, aydın məsələdir ki, bu siyasi bir işdir, söz və ifadə azadlığına yönəlmiş bir şeydir. Belə deyək də, söz və ifadə azadlığı üzərində qurulmuş bir təxribatdır, mən belə başa düşürəm. Yəni, məhkəməyə qoyaqcam, məhkəmədən əvvəl bu təxribatdır ki, yarıb çıxıb sonunda məhkəməyə. İndi gözləyirik, məhkəmə nə qərar verər, hələlik məhkəmənin gedişatı barədə heç nə demək mümkün deyil, fikir yürütmək mümkün deyil. Gözləyək görək, şahidlər gəlib nə deyərlər, bəlkə gəlib nəsə əksin deyərlər və yaxud da ki, başqa şahidlər dindirilməyib və onlarla belə deyək də əlaqəm da yoxdur, cəhd eləmirəm, burada yəqin tanış olaraq kimlərdir. İndi məhkəmədə işləyən Naxçıvanda olan bir şəxsdir. Amma görməmişsiniz? Görməmişim heç vaxt. Biri həkimdir, Məlahət Məmmədova adlı qadındır, Şuvalan Açıq Səhmdar Cəmiyyətinin kadrla şöbəsinin müdürüdür, digər isə onun qızı Caniyeva Samirədir, o da 26 saylı xəstəxananın tibbatçısıdır, səhv eləmirəmsə. Digərdə dediyim, Rasim Musayevin köməkçisi olub, keçmiş polis çavuşudur, hazırda iş adamıdır, sahibkardır. Ola bilərmi, həmən şahidlər indi ki sizə belə deyək, şikayət ediblər sizinlə bağlı, onlar öncədən hazırlanmış senarinin tərkibçisi olarmı? Yəni öncədən hazırlanıb ki, sizdən şikayət olunsun? Yəni, böyük bir qurama şok şür, yəni heç bir xəbər oxuyub şoka düşmək, ümumiyyətlə orada sarsıntı keçirməli bir şey yoxdur. Adi bir kriminal hadisədir. Yol qəzası kimi? Adi bir kriminal hadisədir. Yəni, ondan şoka sarsılmalı bir şey yoxdur. Orada ümumiyyətlə bir adi oxucunun oturub xəbəri analiz eləməyi, onu çevrilişə cəhət, dövlət əlinə çağırış kimi, ölkənin əmmi konstitusiya quruluşunun dəyişdirilməsi kimi yozmağı çox qəribə bir şeydir. Halbuki ekspert həmin onların rəyindən, fikrindən, şikayətindən 3 ay sonra rəy verib.
Heç müstəntiq bu arada rəy verməyib. Müstəntiq qərar alıb ki, ekspertiza təyin olunsun. Ekspertiza 3 ay sonra rəy verib. Belə deyək də, ekspertizanın rəyi bu ana balanın fikirləri əsasında, mülahizələr əsasında qurulub. Və bu, mən də bu xəbəri verərkən düşünmüşəm ki, bunu normal bir oxucu mülahizə kimi, jurnalistin mülahizəsi kimi qəbul edə bilər. Mən hardan bilərdim ki, bunu sarsıntı kimi qəbul edərdi?